Ermənistan baş naziri Nikol Paşinyan orta məktəb şagirdləri ilə görüşüb. Bu barədə yerli media məlumat yayıb. Bildirilib ki, hökumət başçısı məktəblilərə bu il Azərbaycanla Ermənistan arasında quraşdırılan birinci sərhəd dirəyinin maketini göstərib. Sərhəd dövləti mühüm simvoldur. Bu il Ermənistanla Azərbaycan arasında sərhədin delimitasiyası Tavuş vilayətində aparılıb, deyə baş nazir sərhədin delimitasiyası ilə bağlı məlumat verib. Xatırladaq ki, 2024-cü il aprelin 23-də Azərbaycanla Ermənistan arasında sərhəddə yerdəki geodeziya ölçmələrinə əsaslanaraq koordinatların dəqiqləşdirilməsi prosesi çərçivəsində ilk sərhəd dirəyi quraşdırılıb.